Qədim Şəki növbəti dəfə İpək Yolu Beynəlxalq Musiqi Festivalına ev sahibliyi edir. Bu dəfəki festivalda digərlərindən fərqli olaraq möhtəşəm konsertlər yanaşı elmi simfoniyumdə keçiriləcək. Musiqi bayramı Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov və festivalın bədii rəhbəri Azərbaycan Bəstəkarlar İttifaqının sədri Firəngiz Əlizadənin çıxışlarından sonra rəsmən açıq elan olunub. Rəsmi hissədən sonra Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin nümunəvi hərbi orkestrinin konserti olub. Orkestrin ifa etdiyi əsərlər tamaşaçıların zövqünü oxşayıb. Proqramın sonunda kollektivə festivalla bağlı xatirə hədiyələri təqdim edilib. İnanırıq ki, bu yenə də xeyirli olacaq Şəki şəhəri üçün. Bu il çox gözəl hadisələr baş verib bizim respublikamızda. Gözəl, möhtəşəm hərbi parad oldu. Bizim cümhuriyyətimizin 100 illiyidir. Bundan başqa bilirsiniz ki, bizim böyük bəstəkarımız, müəllimimizin Qara Qarayevin 100 illiyidir. Ona görə bayram bayrama qarışıb. Festivalın ikinci günündə Şəki Xan Sarayında xalq artisti, bəstəkar Emin Sabitoğlunun mahnılarından ibarət konsert proqramı baş tutub. Konsertdə şəhər administrasiyası, festivala gələn qonaqlar və turistlər iştirak edib. Musiqiçilər bəstəkarın bir-birindən məşhur və sevilən mahnılarını ifa ediblər. Konsert iştirakçılar tərəfindən maraqla qarşılanıb. Mədəniyyət Nazirliyinin, Bəstəkarlar İttifaqının və Şəki Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilən festivalda Türkiyə, Rusiya, Macaristan və Qazaxıstandan gəlmiş rəqs və musiqi qrupları, istedadlı ifaçılar, həmçinin Azərbaycanın tanınmış teatr və musiqi kollektivləri də iştirak edəcək. Tədbirdə 10 ölkənin, o cümlədən Azərbaycanın görkəmli alimləri iştirak edəcəklər. Festivala ilun 1-də yekun vurulacaq.